İstəyirsən şeytan narahat olsun, ən narahat olduğu yer haradır? Şeytana elə bir ki, naləsi yeri göyü bürüsün. Nədir o? Allah övliyasına tərəf get. Namaza gedəndə, oruca gedəndə hamısında narahat, amma bunun qədər heç yerdə. Bu başqa şeydir. Çünki səcdəni bacarmışdı. Səcdəni bacarmışdı. Amma Adəmə səcdəni bacarmadı. Adəmin qarşısında səcdəni bacarmadı. Ona görə də sən səcdə eləyəndə də narahatdır. Səcdə olsa lap çox narahatdır. Amma elə adədə səcdə eləyəndə də, amma görəndə ki, sən gedirsən Allahın dostuna, imama tərəf, onda deyir, vay mənim halıma. Ondan səni ayıranda ən çox sevindiyi məqamdır. Ona tərəf sən gedəndə ən çox narahat olduğu məqamdır. Elə narahat olur adam imam qapısına gedəndə. Karvan yığılır gedək Kərbəlaya, elə narahat olur. Niyə? Çünki Əhl-i Beytə heç cür yaxın düşə bilmir axı. Heç cür yaxın düşə bilmir. Sən onlara yaxınlaşdıqca əmin-amanlıqdasan. Çünki onların yanındasan. O elə bir yerdir ki, ora gedə bilmir. Sən də onların qalasına daxil olanda əmin-amanlıqdasan. İstəyirsən səndən uzaqlaşsın, gətirsin önündə Hüseyin ibn Əliyə yer ver. Deyən İmam Hüseyin yerin rəhimdədir. Adın eşidən də qorxur. Hüseyin elə bir əl çatmaz nöqtədir ki, Hüseyin olan bir əraziyə o yaxın düşə bilmir. Ona görə yaxınlaş o əraziyə. Bu hədis yadınızdan çıxıb, Vilayətu Ali ibn Əbi Talib hisni, fəmən dəxələ hisni əminə min ədabi. Allah buyurur hədisi qudsidə, Əli ibn Əbu Talibin vilayəti mənim qalamdır. Kim bu qalaya daxil olsa əzabımdan amandadır. Kim daxil oldusa vəssalam, şeytan o qalaya girə bilmir. Çətin o vilayət qalasına daxil olmaqdır. Ona görə hərdən belə şey danışanda bəzilə yazır, şirkdir, tohiddən danışır. Tohid elə budur. Tohidi təmin eləyən, necə deyim, tohidi praktik eləyən, tohidi təsirli eləyən vilayətdir. Tohidin təzahürü budur. Allah, la ilahe illallah çox adam deyir, harada bilinir ki, səmimidir? Allahın göndərdiyi dosta münasibətdə bilinir. Bunu 100 dəfə demişəm, bugün də deyirəm. Allahın dostları var xalq içində. Sənin tohidin, səmimiyyəti orada bilinir. Yoxdursa, ona münasibətin mənfidirsə, hoqqa çıxartma, valla oyun oynayırsan özündən. Şeytanın oynadığı təhlükəli oyun oynayırsan. La ilahe illallah deyirsən, qıcıqlanırsansa, hansısa bir fəzilətli adam görəndə, qıcıqlanırsansa, insanların imama bağlılığına, peyğəmbərə bağlılığına, fəzilətli insanlara bağlılığına sənin tohidin nöqsanlıdır. Sənin tohidin Allaha inancığın güzgüsü buradır.